7 yanvar tarixində Telesəhərdə hər birinizi xoş gördük əziz tamaşaçılar. Yeni bir günə başladıq. Yeni bir gün isə yeni bir başlanğıc deyil. İşlərinizi də bəlkə də elə bugündən başlaya bilərsiniz. 2 saat ərzində sizinlə olacaq mən və Rəvan və həmçinin də Böyük Telesəhər komandası çalışacaq ki, sizə xoş əhval-ruhiyyə bəxş edək. Həftə sonunda hər birinizə gözəl əhval-ruhiyyəli bir gün arzulayırıq. Ümid edirik ki, bu günün sonunda özünüzə vaxt ayırıb istirahat edə biləcəksiniz. Eləyə bilməsəz sabah da var, sabah da eləyə bilərsiniz. Əsas odur ki, əhval-ruhiyyəmiz yaxşı olsun, üzümüzdə təbəssüm olsun və Telesəhəri izləyək ki, məlumatlı olaq və biz də həmçinin öz enerjimizi sizə ötürə bilək. Nərmin də dediyi kimi 2 saat ərzində bir-birindən maraqlı mövzularımız var, qonaqlarımız var, sosial şəbəkədə nələr baş verib, nələr olub, həmçinin sujetlərimiz və s. Odur ki, 2 saat ərzində bizi izləyin, məlumatlı olacaqsınız. Elə sözümün əvvəlində dediyim kimi, bugün 7 dekabr tarixidir. Hər gün olduğum kimi 7 yanvar tarixidir. Mən hələ də dekabrdan əziz tamaşaçılar qayıtmamışam. 7 yanvar tarixidir və hər gün olduğu kimi tarixdə bu gündə nələrsə baş verib, kimlərin sanım günü, kimlərinsə doğum günü, nələr baş veribsə indi təqvimdən biləcəyik. Dövlət xadimi, Qarabağın general-qubernatoru, Azərbaycan Xalq Cümhuriyyətinin hərb naziri Xosrov bəy Sultanovın xatirə günüdür. O, 1879-cu il mayın 10-da Laçını doğulub. 1918-ci il mayın 28-də Tiflisdə Azərbaycan Milli Şurası adından Azərbaycan Xalq Cümhuriyyətinin elan edilməsi bəyannaməsinə imza atan 26 nəfərdən biri də Xosrov bəy Sultanov olub. Xalq Cümhuriyyətinin həmin gün təşkil edilmiş 1-ci hökumət kabinetində hərbi nazir postunu tutub. Akademik Mirəli Qaşqay 1907-ci ilin yanvarın 7-sində Gəncədə doğulub. Azərbaycan Politexnik İnstitutunun Dağ Mədən Fakültəsini bitirib. Onun elmi fəaliyyəti çox cəhətli olub, mineralogiya və geologiya, tektonika və magnetizm, petrologiya, mineral və termal sular və digər sahələri əhatə edib. Azərbaycanda bir sıra faydalı qazıntı yataqlarının, o cümlədən iri, perlit və obsidian yataqlarını ilk kəşf edənlərdəndir. Geokimyəvi tədqiqatların nəticələri ona Azərbaycanın geokimyəvi xəritəsini tərtib etməyə imkan verib. Yazışı, şair, senarist, əməkdar incisənət xadimi Rəfiq Zəkəxəndanın xatirə günüdür. O, 1939-cu il iyunun 16-sında Bakıda dünyaya gəlib. İki yer kitabı çağlayandan sonra Axırı Yaxşı Olar, Mənim Əziz Vəşici musiqili komediyalarının mətni yazıb. Füzuli və Söyütlər Ağlamaz operalarının mətinlərinin müəllifidir. Türkiyə mətbuatında Azərbaycan ədəbiyyatını geniş şəkildə işıqlandırıb. O, Azərbaycan İncəsənət Akademiyasının professor olaraq estetikada mühazirlər oxuyub. Heca və əruz vəzirlərində əsərlər yazıb. 30-dan çox kitabı nəşr olunub. Əsərləri müxtəlif dillərə tərcümə edilib. Müasir dəyişən cərəyan elektrik enerji şəbəkəsinin layihələndirilməsi ilə məşhurlaşan Serbiyasılı Amerika futurologu, elektriki və mühəndisi, ixtiraçı Nikola Tesla tipik çılğın alim kimi populyar mədəniyyətdə şöhrət qazanıb. Patentlərindən qazandığı gəliri layihələrinin maliyyələşdirilməsi üçün istifadə edib. 1960-cı ildə çəki və ölçülər üzrə baş konfrans beynəlxalq vahidlər sistemində maqnit induksiyasının vahidini onun şərəfinə Tesla adlandırıb. Yeri gəlmişkən, bugün həmçinin Pravoslav Xristiyan icmasıdə Milad bayramını qeyd edir və hətta ötən günlərdə dövlət başçısı bununla bağlı təbrik məktubu da icmaya ünvanlanmışdı. Və elə bax, bu bayram ərəfələrindəyik, yeni ili qeyd etdi və hələ də bəlkə də elə bizim studiyamızda olduğu kimi bəzi evlərdə də hələ də şam ağacları, yeni il ağacları hələ də dururlar. Hələ məsəl üçün köhnə yeni il deyilən bir, yəni qədimdən qalan bir anlayışda var. 13 yanvar bəli. 13 yanvar bəli, elə deyirlər. O dövrə qədər hələ, belə deyək, yolkalarını evlərində saxlayanlar var. Bir də uşaqların bu yolkalar axı çox sevimli, hətta deyərdim, oyuncağıdır. Belə deyək, yəni sevirlər bunu, onunla oyuncaqlarını taxmaq, əlavə eləmək. Bu dəfə biz elə bir uşaqlardan danışacaq ki, onlar çox fərqli bir stildə yolka hazırlayıblar, şam ağacı hazırlayıblar. Bunu necə baş verib, hansı yolkadır bu, necə düzəldiblər, gəlin bir yerdə izləyək. Gənclərin, tələbələrin texnoloji yeniliklərlə tanış olduğu və bu yenilikləri müasir həyatlarında, gündəlik həyatlarında tətbiq etdikləri bir texnoloji parkdayıq. Hansına ki, gəlişimizin səbəbi əslində elə bu yeni il ağacı, bu yolkadır. Hansını ki, tələbələr cəmi 3 günə ərsəyə gətiriblər.
gördüğünüz bu yeni il ağacını hazırlayarken onu göstermek istedik ki, ağacları kesmeden, tullantılardan da bu cür yeni il dekorları hazırlayabiliriz. Hazırlayarken bunlardan istifadə edirik. Ortada gördüğünüz bu boru PVC borudur. Daha sonra bu gördükleriniz dövrə kartlarıdır. Sadece bu iki cihazdan biraz ışıqlandırmadan istifadə ederek yeni il ağacı düzeltdik. Yolkanı tələbələr istifadəyə yararsız cihazlardan hazırlayıblar. Daha dəqiq desək, yeni il ağacı elektron tullantılardan yığılıb. Müsahibim deyir ki, tələbə yoldaşları ilə ərsəyə gətirdiyi bu dekorativ yolka Texnoparkda, yəni onların təcrübə otaqlarında saxlanılır və hər dəfə ona biraz əlavələr də edilir. Hündürlüyü 2 metr 30 sant, 2 metr 20 sant aralığındadır. İstifadə olmuş dövrə kartlarının sayı hər dəfə əlavə olunur, amma hal-hazırda 100-dən artıqdır. Hazırlayarkən əsas 3 insan idi, amma başqa maraqlanan şagirdlər də kömək edirdi. Əlavələr də belə ola bilər ki, əlavə bir işıqlandırmalar düşünürük. Bura digər dövrə kartları qoymağa fikirləşirik. Gənclər bu işləriylə həm də onu demək istəyirlər ki, əsas istedaddır. Yəni, bahalı yolkalar və yeni il dekorları almaq vacib deyil. Bacarığı olan evdəki tullantılardan da fərqli və maraqlı yolkalar, bəzəklər hazırlaya bilər. Çinarə Vaqif, Fərid Ələkbərli, Dilisər. Azərbaycan internetin sürətinə görə 182 ölkə arasında 121-ci yeri tutur. Ölkədə internetin sürəti ilə bağlı problemlərin yaranmasına əsas səbəb nədir? Mütəxəssis fikirləri az sonra. Bəli, biz artıq 31 dekabrı geridə qoymuşuq, yediklərimiz isə geridə qalmayıb. Onlar bizimləndi, həmin onların o artıq çəkisi olsun, hətta yeri gəlsə piyo olsun, kökəlməsi olsun, bütün bunların hamısı bizimlədir. Amma biz də necə yemiyək də? Yəni, qabağında durub bir paytaxt salatı, bir şah plov, bir aşqarası ilə. Mən bunu yedicə yemək istəyirəm. Səhər durub mən çörəyin üstünə paytaxt salatı sürtüb yeyən adamam. İndi onun artıq çəkisi də var. Ümumiyyətlə, yeni il qabağı yadımdadır ki, biz yeni ildə düzgün qidalanma ilə bağlı bir süjet hazırlamışdıq. İndi əminəm ki, bir çoxları baxıb, bir çoxları hətta deyib ki, bəli, düzdür, düzdür, amma buna riayət etməyiblər. Hətta bir çoxları yeyə bunu eləyib, düzdür, bəli, bəli, düzdürsünüz, bunu eləməmək lazımdır. Artıq riayət etməmişsiniz və iş işdən də keçib necə deyələr, artıq çəkilərimizi yığmışıq, indi isə həmin artıq çəkilərdən qurtulmağın vaxtı gəlib çatıb. Amma bax, bu 2-3 gün ərzində yığdığımız o çəkiləri bəzən düşünürük ki, müxtəlif dərmanlara, preparatlara və ya detoks çaylarına üst tutsaq, elə 2-3 günə də o çəkiləri atacaq. Amma iş belə deyil, bu asanlıqla alınmır. 2-3 günə sən kökəllə bilərsən, amma 2-3 günə arıqlaya bilməzsin, mümkün deyil, çünki arıqlamanın prosesi çox çətindir. Bəli, arıqlamanın prosesi çətindir və əsas da odur ki, sağlam arıqlamalıyıq. Bayram günlərində bol çeşidli yeməklər, şirniyyatlar, qidalanmada yol verdiyimiz bəzi səhvlər sonradan artıq çəkinin yaranmasına piyləməyə gətirib çıxarır. Bundan sonra isə yığdığımız artıq çəkilərlə mübarizə, pəhriz, arıqlamaq qayğıları başlayır. Etiraf edək ki, hər birimiz artıq çəkidən daha asan yollarla uzaqlaşmağa çalışırıq. Mütəxəssislər isə deyir ki, kürtəbi şəkildə edilən pəhrizlərin 95%-i uğursuzluqla nəticələnir. Pəhriz zamanı əsas prinsip xüsusilə kalori qəbuluna nəzarət edilməsidir. Belə ki, qidalanma zamanı qəbul edilən kalori dəyərlərinə düzgün şəkildə nəzarət etdikdə məhz çəki itirmək mümkündür. Bu baxımdan yanaşdıqda sağlam qidalanma başlıca olaraq yaşayış tərzinə çevrilməlidir. Körtəbii şəkildə edilən pəhrizlər zamanı yol verilən ən böyük səhvlərdən biri xüsusilə çox aşağı kalorili menyuların seçilməsidir. Həmçinin gün ərzində aç qalaraq arıqlamağa çalışmaq da düzgün deyildir. Yəni, gün ərzində orqanizmin həyat fəaliyyəti üçün zəruri olan kalorinin alınmaması istər pəhriz zamanı, istərsə də sonrakı dövrlərdə orqanizmdə ciddi fəsadların yaranmasına gətirib çıxara bilər. Bu günlərdə xüsusilə qarşımıza çıxan möcüzəvi dietalar, şok detokslar, rahat arıqlama əlavələri kimi yollar özünü doğrultmur. Əksinə, qidalanma davranışının pozulmasına səbəb olur ki, bu da orqanizmdə ciddi fəsadlar yaradır.
bu dönemde artık bir 10 gün ərzində bir müddətdə özümüzə icazə verir çox az qida qəbul eləməyə. Bir dəfə qidalanmaqla kifayətlənə bilən insanlar üçün bu nə gözəldir. Yox, bunu etmənilər üçün o zaman iki dəfə qidalansınlar, səhər və axşam. Qidaların arasında minimum 5 saat vaxt olmalıdır. Sehli bir içki içəcəm, bir çay içəcəm, arıqladan çay deyə, ümumiyyətlə bu dəhşətli bir məsələdir. Bu yoxdur, bu mifdir. Artıq çəkili olmaq bir çox xəstəliklərin xarakterik əlamətlərindən biri sayılır. Həmçinin vaxtından əvvəl ölüm və əlilik ehtimalını artırır. Yalnız düzgün və balanslı qidalanma müntəzəm fiziki aktivlik sayəsində sağlam orqanizmə sahib olmaq mümkündür. Buna görə də artıq çəkili effektiv mübarizə aparmaq üçün mütləq mütəxəssis nəzarəti altında fərdi qaydada pəhriz növü nəzərdə tutulmalıdır. Bilur Əmikəli, Zaur Haşımov, Tilə Səhər. Əslində, timusu bir xəstəlik kimi görməmək lazım. Timus ana qarnında, intrauterin həyatda normal qan yaradan bir orqan kimi görülür və o doğum olduqdan sonra artıq öz funksiyasını, yəni dayanır o funksiya və yaş artıqca timus normaldə böyük olur, məsələ, yavaş-yavaş regresi olaraq balacalaşır. Timus bir xəstəlik kimi görməmək lazım, onu hər hangi bir müalicə verməmək lazım. Timusun olmaması patolojikdir. D-George sendromu dediyimiz bir sendrom var. Əgər timus yoxsa bu həyat davam edə bilməz məsələ. Telefonun iPhone 14 Pro Max olsa nə fayda içində interneti yaxşı işləməyəndən sonra? Ümumiyyətlə, texnologiya əsrində yaşayırıq və həyatımızın ayrılmaz hissəsi də elə smartfonlardır, belə deyək. Həm də yəni, ağıllı telefonlardır, bir telefon, sözlə desək. Amma bu ağıllı telefon, kompüter və bu smartfonlar olsun da, amma onda internet olmayandan sonra nəyimizə gərəkdir? Yəni, adi köynə bir mobil telefon da istifadə edə bilərik ki, ancaq zəng gəlir, zəng gəlir, zəng gedir məsələsidir. Və burada internetlə bağlı biz bəzən eşidirik ki, bax, evimizdə Wi-Fi var, internet var, provider var, amma yaxşı işləmir, sürəti yaxşı deyil. Və burada da mütəxəssislər vurğuluyurlar ki, bir sıra amillər təsir göstərir internetin zəif olmasına. Məsəl üçün, istifadəçi sayılarının çox olması və providerin köynəlməsi də elə bütün buna təsir göstərən amillərdən. Məsələ bilirsən nədir? İnternetin sürəti zəifdir, amma qiyməti heç də zəif deyil. Yəni, qiyməti də yüksəkdir. Qiyməti yüksəkdir, sürəti zəifdir, üstəli 182 ölkə arasında 121-ci yerdədir Azərbaycan internetinə görə. Və geri gəlmişkən, son ildə də 2 pillə geriliyib artıq bununla bağlı. Sosial şəbəkələrdə ən çox müzakirə edilən mövzulardan biri internetin sürəti ilə bağlı olur. Son statistikalara nəzər salsaq görərik ki, Azərbaycan internet sürətinə görə 182 ölkə arasında 3 pillə geriləyərək 121-ci yerdə qərarlaşıb. Tutmasa ondan yaxşıdır. Superdir, çox razıyam. Otaqda otağa çəkmirəm, mən yəni qəsəbədə yaxşı deyil internet, zəifdir, çox zəifdir. İnternetin sürətindən normaldır, yəni, o qədər mükəmməl olmasa normaldır. Yəni, super, əla. Yəni, heç bir arasılığımız yoxdur. İnformasiya kommunikasiya texnologiyaları üzrə ekspert Samir Mehdiyev deyir ki, internet sürətinin zaman-zaman zəifləməsi bir çox amillərdən asılıdır. Bura istifadəçi sayının çoxluğu da aiddir, bəzi qurğuların yenilənməməsi də. Sürətin aşağı düşməsi əslində internet istifadəsinin çoxalması səbəbindən yarana bilir. Yəni, internet istifadə edən cihazların çoxluğu səbəbindən yaranır əslində. İnternetin sürətində elə də bir ciddi düşüş olduğunu düşünmürəm mən. Bu əslində providerlərin, yəni internet təminatçılarının təmin edə biləcəyi bir qərardır, bir strukturadır ki, onlar internetin sürəti ilə bağlı hər hansısa bir dəyişiklik edə bilirlər. İnternet üçün modemi quraşdıranda fikir vermədiyimiz kiçik bir nüans sürətə çox təsir edə bilər. Modemi quraşdıranda internetimiz üçün ən ideal tezliyi seçmək mütləqdir. Əgər sizin evdə hər hansısa internetə qoşulu cihazlarınız, hansı ki istifadə etmirsiniz, bunlar çoxdursa, onları azaldaraq internet yükünü azalda bilərsiniz. Bir də ola bilər ki, sizin internet Wi-Fi-nıza icazəsiz kimlərsə müdaxilə edib və uzun müddət işləyən modemlər internetə təsir edir. Buna görə mütəmadi olaraq modemlərin söndürmək də lazımdır. Evdə olmadığınız zaman və ya istifadə etmədiyiniz zaman modemi
söndürərək onun da iş yükünü azaltmağınız təbii ki təsir edir. Mobil sürətə gəldikdə isə iyul ayının nəticələrinə görə Azərbaycan bu göstərici üzrə 140 ölkə arasında 2 pillə girilərək 60-cı yerdə qərarlaşıb. Nilufər Səlim, Zaur Dadaşov, Teleşəhər. Keyfiyyətli xidmət, restoran masası necə tərtib edilməlidir? Ofisiant hansı bacarıq və keyfiyyətlərə malik olmalıdır? Peşəni peşəkardan öyrənək. Az sonra. Bayram günlərində elə asitə vaxtın səmərəli keçirilməsi üçün bir çox qurumlar, bir çox mədəniyyət mərkəzləri deyərdim ki, gücləndirilmiş iş rejiminə keçmişdi və qabaqcadan artıq, məsəl üçün, teatrlar, qabaqcadan müəyyən tamaşalar qoymuşdu. İstər paytaxt teatrları olsun, istər də bölgə teatrları olsun. Elə indi də söhbət açacağımız teatr Zaqatala Xalq Teatrıdır ki, Bəli, Zaqatala Xalq Teatrı bu bayramda da balacaları unutmayıb, onlar üçün bir-birindən rəngli, maraqlı tamaşalar göstərib və elə balacalar da bu bayram ərəfəsində onları izləməkdən həzz alıblar. Gəlin bir yerdə izləyək, görək Zaqatala Xalq Teatrında nələr olub, nələr bitib bu yeni il günlərində. Uşaqları sevindirmək, əyləndirmək, yeni il bayramını onlar üçün daha yadda qalan etmək. Zaqatala Xalq Teatrının truppası bu günlərdə bütün diqqətini buna yönəldib. Həvəskar və peşəkar aktyorların iştirakı ilə uşaqların istəyinə uyğun proqram hazırlanıb. Yeni il üçün uşaqlara şənlik hazırladıq. Bu da bir nağıl seçdi, o da Qırmızı Papaq nağılı oldu. Uşaqlar da çox sevindilər Qırmızı Papaq rolunu izlədikləri üçün. Maraqlı keçdi. Tamaşanın maraqlı olduğunu uşaqlar da təsdiq etdilər. Heç bir diləyim yoxdur. Çox bəyəndim. Bir də gəlmək istəyirəm. Aha, qardaşın da gəlmişsən. Kimlə gəlmişsən bəs? Anamla, qardaşımla. Mən bu tamaşanı çox bəyəndim. Buranın xarakterləri də çox yaxşı idi. Mən bura bir də gəlmək istəyirəm. Tamaşanı çox bəyəndim. Hamısı maraqlı idi. Qırmızı Papaq tamaşasının rejissoru Namiq Məmmədovdur. Bu, onun rejissor kimi ilk işidir. Məni şəhərdən mənim sahibim inkidə şəhərsən, ha? Mən təzə təyin olunmuşam rejissor vəzifəsinə. Çalışdım ki, bu aralarda, bu bir ay ərzində uşaqları sevindirək. Bir qoca qarı nənə peyda oldu. O mənə dedi ki, sən o şənliyə gedəcəksən. Xalq teatrında uşaqlar üçün Qırmızı Papaqdan əlavə Sehirli Meşə və Tıxtıq Xanım tamaşaları da hazırlanıb. Səni gəzirəm, bir dənə də olsun, of tapmıram. Bax, elə uşaqlara teatrlarda tamaşalar göstərilib. Yanvarın 2-sində, 3-ündə və 4-ündə Heydər Əliyev Mərkəzi Sarayında isə uşaqlara nağıl qəhrəmanlarının iştirakı ilə elə yeni il ağacı, şam ağacının qarşısında bir tamaşa da göstərilib ki, uşaqlar çox maraqla qarşılayıblar o tamaşanı. Və əlbəttə, bunun kimi bir çox tamaşalar hələ reallaşacaq. Yəni, indi bu günlərdə təbii ki, indi bayram günlərdə bitir. Və bundan başqa mədəniyyət aləmində hansı yeniliklər var, nə xəbərlər var? Gəlin bir yerdə agah olaq. Kiçikdən böyüyə hər kəsin sevimli cizgi filmi olan Cırtdan. Bu animasiya filmində balaca Cırtdanın başına gələn sərgüzəşlərdən, ağlı və tədbiri sayəsində güclü, lakin axmaq divə qalib gəlməsindən, özünü və dostlarını bəladan xilas etməsindən danışılır. ...1969-cu ildə çəkilmiş Cırtdan cizgi filmi müasir üsullarla restorasiya edilib. Cizgi filminin bütün bərpa prosesi təxminən 3 il çəkib. Bərpa olunmuş Cırtdanın 5-ci anima film Beynəlxalq Animasiya Festivalında ən yüksək keyfiyyətdə premierası da baş tutub. Cırtdan Böyük Britaniyanın yayın platformasında da nümayiş olunub. Azərbaycan animasiyası arxalanır 33-cü ilə, onda ağ-qara çəkirdilər animasiya filmlərini.
biz birinci renkli animasiya filmini, Cırtdan filmini çektik. Ve o kino plonkaya çekilmişti diye o xeyli zayıflamıştı, sesi de zayıflamıştı, renkleri de zayıflamıştı. Ve böyle bir 3 il bundan qabaq böyle karara geldi ki, biz onu restorasiya eləmək. Onun için en değerli filmdi, yani birinci filmdi. Filmin təsviri həllinə gəldikdə maraqlı cəhət ondan ibarətdir ki, müəlliflər filmdə Azərbaycan xalçası üslubundan istifadə ediblər. Bu animasiya filminin bütün qəhrəmanları, eləcə də predmetlər və fonlar xalça şəklində işlənib. Müraciət elədi, ingilislərlə əlaqə saxladıq. Yani onlar ancaq Polşa studiyasında, orada bərpa elədi Polşa studiyası. Ancaq işləyənlər ingilislər idi. Əsasən Rəşid Ağamaliyev bu ilə məşğul oldu. Mən orada bərpaçı bir rəssam kimi iştirak edirdim. Yəqin ki, gələcəkdə o birisi filmləri də biz bərpa eləyəcəyik. Qeyd edək ki, Cırtdan filminin rejissorları Ağanağa Axındov və Yalçın Əfəndiyevdir. Görkəmli bəstəkar Oktay Zülfüqarov bu animasiya üçün qərb musiqi alətləri ilə birlikdə tarın da səsləndiyi milli musiqi hazırlayıb. Məhz özünün yenilikçi dəst xəttinə görə Cırtdan filmi köhnəlmir və müasir tamaşaçı üçün də maraqlı qalır. Ukraynada müharibə nəticəsində zərər dəyən avtomobillər Finlandiyanın paytaxtında Lux Helsinki Festivalının eksponatına çevrilib. Çex dizayneri Maksim Veçskinin layihəsi əsasında döyüşlər zamanı vurulan, partladılan və yandırılan avtomobillərin qalıqları işıqlandırılaraq nümayiş etdirilir. Ümumilikdə 4 avtomobil təqdim edilib. Onların hər birinin yanında avtomobil sahibinin haqqında hekayə qeyd olunub. Hekayədə eksponat və onun sahibinin gündəlik həyatından, həmçinin avtomobilin hansı şəraitdə yanmasından danışılır. Bu eksponatlar hadisələrin sadəcə rəmzidir. Layihə rəhbərinin fikrincə, burada başqa nümunələr də ola bilər. Əsas məqsəd müharibənin dəhşətləri və onun nəticələrini təqdim etməkdir. Döyüşlərin, müharibənin insanın həyatını necə anidən dəyişdirdiyini göstərməkdir. Lux Helsinki rəssamlara layihələrini təqdim etmək üçün Finlandiya paytaxtının məşhur abidələrindən və ictimai məkanlarından istifadə etmək imkanı verən Şəhər İncəsənəti və İşıq Qurğuları Festivalıdır. Ənənəvi olaraq təşkil edilən festival bu il yanvarın 8-nə kimi davam edəcək. Telesəhəri izləyirsiniz əziz tamaşaçılar və biz davam edirik. Laçın yolundakı etiraz aksiyaları da artıq birinci ayına yaxınlaşır və ümumiyyətlə erməni hakimiyyəti, ermənilik separatçıları və dünyadakı ermənin lobisi var gücü ilə çalışırlar ki, müxtəlif dövlətlər tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən Azərbaycana təzyiq göstərsinlər və güya yol bağlıdır, daha sonra xəstələrimiz dərmansız qalıblar, burada Qarabağ ermənilərə acılar kimi müəyyən bir ifadələr, dezinformasiyalar səsləndirirlər, amma buna baxmayaraq onlar yenə də bir nəticə hasil etməyiblər. Azərbaycanlılar isə öz torpaqlarında ekologiyaya qarşı keçirilən o belə deyək ekoloji təxribata qarşı, terora qarşı keçirilən öz etirazlarını bildirirlər. Deyirəm bu gör artıq 30 ilə yaxındır. 30 ilə yaxındır. Danışdıqları yalanları özləri inanmır heç, bundan heç mi bezmirlər, heç mi yorulmurlar, hər dəfə eyni yalanlar, eyni bəhanələr. Yəni bu da bizi yolumuzdan eləmir, bax bunu da görürlər. Biz torpaqlarımızı işğaldan azad elədik, artıq 26-cı gündür aksiya orada davam edir. Bizim insanlarımız, gənclərimiz orada tam qətiyyətlə, sözlərinin arxasında duraraq orada dayanıblar. Soyuq bilmədilər, qış bilmədilər, bayram bilmədilər, orada dayandılar. Və görürsüz də, yəni bunu ha danır, ha denən bizim insanımız orada ekoloji terrora dinc aksiya keçirdəcək. Bütün bu dezinformasiyalara baxmayaraq ki, maşınlar keçmir və s. biz görürük ki, artıq 26 gündür yerli media, xarici media orada bütün bunları müşahidə edir belə deyək. Və görürük ki, rahat şəkildə orada dinc aksiya keçirir və həmin sakinlər də, həmin vətəndaşlar da rahat şəkildə maşınların keçməsinə icazə verirlər. Gəlin, baxaq görək, 26-cı gündür, bugün aksiya iştirakçılarının 26-cı gündür, son olaraq nələr baş verib, orada vəziyyət necədir? Ekologiya təbiət qoruyacaq bu millət. Ekologiya təbiət qoruyacaq bu millət.
Ekoterora son şuarı ile 25 gündür Laçın-Xankəndi yolunda dinç aksiya keçirən Azərbaycan vətəndaşları artıq neçə gündür həm də mənim polisim məni qoruyur. Ən böyük əsker bizim əsker şuarlarda səsləndirir. Ekoaktivistlər bu şuarlarla ərazidə xidmət keçən daxili qoşunlarının hərbiçiləri və polis əməkdaşlarına təşəkkür ifadə edirlər. Təhlükəsizlik. Təhlükəsizlik dedikdə gözümüzün önündə ilk öncə polis canlanır. Bugün də aksiyaların keçirildiyi yerdə elə aksiya iştirakçılarının təhlükəsizliyini təmin edənlər sırasında şərəfli Azərbaycan polisi də var. Laçın-Xankəndi yolunda Azərbaycan polisi öz missiyasını şərəflə icra edir. Təhlükəsizliyi təmin etməklə yanaşı həm də ictimai əsayişi qoruyur. Onlar bu xidməti fasiləsiz həyata keçirir. İstənilən hər hansı bir təxribatın, istənilən hər hansı bir asayiş bozuntusu baş verərsə, qətiyyətlə onun qarşısını almağa hər zaman hazırıq. Şuşada xidmət eləmək bu başqa bir histi, fəxarətlidir. Fəxr edirik ki, bu günəm Şuşamızda, doğma Şuşamızda xidmət aparıq və bununla qürur duyuruq. Polis əməkdaşları üçün aksiya iştirakçılarının səsləndirdiyi Mənim polisim məni qoruyur şuarı həm də mənəvi dəstək, stimuldur. Bu, vətəndaş münasibəti ərazidə xidmət keçən polisləri çox qürurlandırır. Öz növbəsində ekoaktivistlər də deyirlər ki, polis və hərbi qulluqçuların onları bütün təhlükələrdən belə ürəklə qoruması mübarizə əzmlərini daha da artırır. Mən ilk gündən burada iştirak edirəm. Bizim hər zaman 7-24 daima keşiyimizdə duran polis əməkdaşları var və biz bununla fəxr edirik ki, biz burada təhlükəsizliyimiz yüksək səviyyədə təmin olunur və biz burada daima aksiya iştirakçıları olaraq hər zaman ruhlu, düz öz torpağımızda biz haqlı tələblərimiz var. Biz haqlı tələblərimizlə yerinə yetirilənə qədər davam edəcək və bu vaxt ərzində də daima polis əməkdaşları bizim təhlükəsizliyimizi təmin edirlər. Biz bundan qürur duyuruq. Qürur hissi keçiririk, çünki biz düzgün olan tələbimizi tələb edirik və onlar da bizi burada müdafiə edirlər. Gecə gündüz demədən 7-24 bizim daimi müdafiəmizi təşkil edirlər. Biz də onların vaxtları dəyişdikcə, yeni növbələr gəldikcə, bəli, şüarlar səsləndirərək onları həvəsləndirməyə çalışırıq. Bu aksiyada iştirak edənin də, iştirakçının təhlükəsizliyini təmin edənin də məqsədi azad, bütöv, müstəqil Azərbaycanı qorumaqdır. Azərbaycanı bugün dünyada və Cənubi Qafqazda güclü edən də məhz budur. Dövlət, güc və təhlükəsizlik orqanları və xalq ittifaqını qoruya bilmək. Bir də görürsən, uzaqdan bir tanışın gəlir, gəlir dayanır qabanda. Görürsən, artıq bu adam nəsə xəstədir. Elə bil, bu adam bir qripdir. Deyirsən, salamlaşmayıb, deyirsən ki, yox, mən xəstəyim, yaxşısı görüşmək üçün ödəyir, mən də xəstəyim. Gəlir, görüşür, qucaqlayır, öpür səni. Onun nəticəsində də xəstəlik yayılır. Bu, normalda da belədir, bayram günlərində daha çoxdur. Gəl, səninlə bir bayramlaşaq deyir, öpüşür, görüşür və onun nəticəsində də o xəstəlik çox sürətlə yayılır. Bax, bir dostum belə biriylə gedir, görüşür, hesab elə bütün ailəsinə onun nəticəsində virus yayılır. Əməlli başlı xəstələndirir. Ümumiyyətlə, bayram günlərində də elə belə deyək, evdə bu qrip, infeksiyon xəstəliklərə yoluxaraq yatanlar da oldu, bayramlarını xəstə keçirənlər də oldu, əsaslar olsun, onlara can sağlığı arzulayırıq. Amma baxın, bu ümumiyyətlə, infeksiyon xəstəliklər, griplər, bəzən fikirləşirik ki, bəlkə bu COVID-in bir əlamətləridir, çünki bəzi həkimlər də deyirlər ki, COVID müəyyən mutasiyalara uğrayandan sonra omikron var idi, delta var idi, yəni bu da hansısa COVID-in bir növüdür. Digər tərəfdən biz deyirik ki, ümumiyyətlə bu dönəmdə, bu mövsümdə, yəni bu infeksiyon qrip xəstəliklərinin olması normaldır. Amma əsas məsələ nədir, indi süjetdən biləcəyik. Son günlər ölkədə yeni infeksiya yayılmağa başlayıb. Çoxları bunu aidi qrip zənn etsə də, bu xəstəlik səsin batması öskürəklə başlayır. Temperatur artımı, halsızlıq isə hiss edilmir. Elə isə müşahidə olunan bu infeksiya nədir? Omikron ştam mutasiyası davam edir. Düzdür, virus həddən çox zəifliyib, onun yoluxuculuq xüsusiyyətinin yüksək olması da bu ilə izah olunur. İnfeksionist deyir ki, bu xəstəliyin ciddi təhlükəsi yoxdur, amma hər bir halda özümüzü qorumaqda fayda var. Bəs infeksiyanın simptomları nələrdir? Yoluxduğumuzu necə anlaya bilərik? Öskürək xırıltılı və yaxud da quru öskürəklə təzahür edir. Orta yaşlı insanlar bu qrip infeksiyasını normal keçirtsələr də, daha yaşlı və uşaq yaşda olan insanlarda bu qrip infeksiyası daha ağır vəziyyətdə keçir. Bəs bu infeksiyanın ciddi fəsadları varmı? Özümüzü ondan necə qoruyaq?
Müxtəlif çoxlu maye qəbul etməklə, immuniteti artıran qidalar qəbul etməklə bu qrip infeksiyasından özlərini də qorusunlar, ağırlaşmanı da qorusunlar. Təəssüf ki, insanlar virus qrip infeksiyasına yoluxduqda dərhal aptekdən bir antibiotik alırlar və antibiotiklə özlərini müalicəyə başlayırlar. Antibiotikin viruslar üzərində təsiri ümumiyyətlə yoxdur və əksinə antibiotik qəbulu insanlarda immunitetin biraz da azalmasına səbəb olur. Həkimin sözlərinə görə temperaturun 38 dərəcəyə dək qalxması normaldır. Bundan yüksək olduğu təqdirdə həkimə müraciət etmək məsləhət görülür. Nəzrin Malik, Fəzail Kamalov, Deli Səhər. İndi biz bu yeni il ərəfəsində bir çox yeməklər yedik. Salatlar, nə bilim, yeməklər və fərq eləmir. İstənilənində onsuz da kartof var idi. Amma mən bir məqamda vurğulayım ki, nə qədər yemək dadlı olur olsun, o kərə yağında qızardılan kartof qızartmasının yerində yəni heç nə vermir. Bir də 19-cu resepti var. Yəni kartofla bağlı o qədər yeməklər var ki, sırf qızartma məsəl üçün. Yeri gəlmişkən, burada bəzi xanımlarda o kartof qızartması xüsusilə alınır. Ha. Yəni, mən nə qədər də etməyə onu çalışsam, nə qədər etməyə çalışsam da heç vaxt məndə alınmır. Mən nənəm çox yaxşı pişirirdi. Yəni, görürsən, hər xanımın deyir, o əlinin öz duzu var. Hazırda elə mətbəx rubrikasında da, əziz tamaşaçılar, müəyyən qəlyanaltılar hazırlanacaq. Elə onların arasında da kartof da var, yeri gəlmişkən. Kartoflu qəlyanaltı. Bəli, kartoflu qəlyanaltı olacaq. Gəlin, izləyək. Deli Səhərin mətbəxi başladısa, daha bir ləzzətli yeməklə bu gün sizi tanış edəcəyi odur ki, bizi izləyin. Yüngül qəlyanaltılardan birini hazırlayacaq. Təbii ki, food bloggerimiz Vəfa xanımla birlikdə. Sabahınız xeyir olsun. Sabahınız xeyir, Günel xanım. Xoş gəlmişsiniz siz də. Sizləri salamlayıram. Maraqlı bir qəlyanaltı hazırlayırıq. Bunun üçün bizə lazım olan ərzaqlar lavaş, kartof suda qaynadılmış, mayonez, duz, istiyot. Əssalam, bu qədər az, rahat ingredientlərdən ibarət maraqlı bir qəlyanaltı hazırlayırıq. Buyurun, izləyə bilərsiniz. Buyuraq. İlk öncə biz lavaşları ortadan kəsib. Tam yarıya bölürük. Aha, ortadan tam yarıya bölüb. Yaxşı olar ki, sürtkəcin iri gözündən keçirdik. Çünki vapurda, biri qalsın aha, biraz. Vapurda gözündən keçirdən də belə xəmir kimi olur. Çəkilmiş kartofun üzərinə biraz duz səpirik. Biraz istiyot. Və mayonez qatıb qarışdırırıq. İki hissəyə bölünmüş lavaşları bu şəkildə büküb sobada 5 dəqiqə kimi qurudub götürürük 180 dərəcəli sobada. Hazır oldu. Buyurun siz də hazırlayınmış olsun sizə. Təbii ki, bizimlə bərabər tamaşaçılarımız da bizi izləsin və hazırlasın. Çox sağ olun Vəfa xanım. Siz sizə sağ olun. Təşəkkür edirik. Siz də bizi izləyin. Sağ olun. Sabahınız xeyirli olsun. Keyfiyyətli xidmət, restoran masası necə tərtib edilməlidir? Ofisiant hansı bacarıq və keyfiyyətlərə malik olmalıdır? Peşəni peşəkardan öyrənək. Az sonra.
qədər sonra peşəkar rubrikasını sizə təqdim edəcəyik. Amma hər dəfə buraxılışlarımızda biz tariximizdən, xüsusilə də Cümhuriyyət dövrümüzdən və o dövrün mətbuatından danışırıq. Mətbu orqanlarından danışırıq və bu tarixdə də Azərbaycan qəzetinin rolunu vurğulamamaq məncə günah olar. O dövrdə xüsusilə insanların maariflənməyə ac olduğu bir dövrdə Azərbaycan qəzeti insanlarımızı yenidən oyadırdı, yenidən dirçəldirdi, həqiqətləri, reallıqları çatdırırdı insanlara və bununla bağlı da Azərbaycan qəzetinin o dövrlərdə olan o vəzifəsi, rolu danılmazdı. Azərbaycan qəzeti 1918-1920. Gəlin, sadə danışaq. Yəni, qəzetəmizi o dil ilə yazaq ki, basavat da başa düşsün, bisavat da. Üzeyir Hacıbəyli. Azərbaycan Xalq Cümhuriyyətinin rəsmi orqanı olan Azərbaycan qəzeti nədən yazırdı? 18 noyabr 1918-ci il, 43-cü nömrə, Bakı xəbərləri. Maarif nəzarəti edadi məktəblərin tədris haqqını iş bu qərarla qəbul və təsdiq etmişdir. Ehtiyat siniflərində ildə 200 rublə, əvvəlinci sinifdən 8-ci sinifədək ildə 400 rublə. Ərzaq nəzarəti Gəncədən böylə bir teleqram almışdır. Gündən günə Qazax qəzasında artmaqda olan vəba və s. yoluxucu xəstəlikdən çox adam ölür. Qəndə çox ehtiyacımız vardır. Poti şəhəri qaz əvəzində qənd mübadiləsinə girişməyi təklif edir. Qazax kooperativi vasitəsilə qəndə əvəz olaraq neft göndərmək üçün icazə verməyinizi rica edirəm. Oradan buradan. Azərbaycan qəzeti. İstiqlaliyyət. Bu neyməti üzmaya Qafqaz millətləri nail oldular. Müstəqil Gürcüstan, müstəqil Ermənistan, müstəqil Azərbaycan, müstəqil Dağıstan əmələ gəlib, hər kəs öz əli, öz başı olaraq asudə yaşamağa başladı. Hər kəs şaddır. Yerimiz, yurdumuz, torpağımız özümüzün. Hökumətimiz, cəmaatımız, qoşunumuz özümüzün. Dinimizə, ayin və adətimizə edilən şəmatətdən qurtulduq. Dilimizə, millət və milliyyətimizə vurulan həqarətdən qurtulduq. Qəyyumumuz da özümüzük, yəmiz də özümüzük. Qaradavoy lazımsa, varımızdır. Ministr lazımsa, varımızdır. Qoy desinlər ki, hələ nöqsanımız çoxdur. Nə olar? Azadəyik, asudəyik, təkmilinə çalışaq. İmza filan kəs. Lənkərandan xüsusi müxbirimizdən. Əsədullah Əliyevin qətl edilməsi Lənkəran müsəlmanlarının qəminə və narazılığına bais olmuşdur. Mərhum Əskəri İnqilab Komitəsi üzvü olmağına, ətraf kəndləri gəzib müsəlmanlarla rusları barışdırmaq və ittihada dəvət etmək üçün əldən gəldiyi qədər işləmişdir. Onun qətli indiyə qədər müəmmalı bir surətdə qalmışdır. Avetisov saldatları Lənkərandan getməyincə, müsəlmanlar öz evlərində rahat nəfəs çəkə bilməyəcəklərdir. Abbas Səhhətin əbədi qürubu. Şu müdhiş, şu qorxunc vəlvəli hadisat içində şair, təbib Abbas Səhhət də sükutgahı əbədiyyətə çəkilib getdi. Həm maddi, həm də mənəvi xadimi millət olan Səhhət qardaşımızın üfuli əbədisindən hənuz Qafqaziya türklərinin xəbəri yoxdur. Şirvanlı şair Şirvan faciəsi əsnasında başqaları kimi şəhəri tərkə məcbur olmuş, yolda soyulmuş, var-yoxu əlindən alınmışdı. Birqaç yerlərdə sərsəriyanə dolaşmış, ən sonunda Gəncəyə nəql məkan etmişdi. Səhhətin bu vaxtsız qürubu ədəbiyyatımız dünyasında böyük bir boşluq buraxdığından dolayı ciddən şayan-ı təəssüfdür. Səhhət Gəncə məzarıstanında dəfini xaki əbədiyyət bulunur. Bakı, Əbdülsəlimzadə, Məhəmməd Hadi. Azərbaycan qəzeti 1918-1920. Ailə məcəlləsinə əsasən valideynlər
uşaqla yetkinlik yaşına çatmayan uşaqlarını saxlamaq barədə aliment ödənilməsi ilə bağlı saziş imzalaya bilərlər. Lakin bu saziş tərəflərdən hər hansı birinin hüquqlarını pozmamalıdır. Aliment barədə sazişdə alimentin miqdarını tərəflər özləri öz qarşılıqlı razılıqlarına əsasən müəyyən edə bilərlər. Lakin bu məbləğ dövlət tərəfindən müəyyən olmuş minimum aliment miqdarından az olmamalıdır. Həmçinin aliment barədə saziş notarial qaydada təsdiq olmalı və yazılı şəkildə bağlanmalıdır. Yazılı notarial qaydada təsdiq olunmuş aliment barədə saziş icra vərəqəsi qüvvəsinə malikdir. Telesəhərin ikinci saatında siz tamaşaçılar, bizə yeni qoşulan tamaşaçılarımızın sabahı xeyirli olsun. Sizə xoş bir həftə sonu arzulayırıq və biz davam eləyirik. Telesəhərin elə bir rubrikası var ki, hər kəsin sevimlisidir. Söhbət peşəkar rubrikasından gedir. Hər dəfə müxtəlif peşə sahələrini biz çəkirik, göstəririk, onun çətinlikləri, maraqlı tərəfləri. Bu dəfə hər kəsin bildiyi, amma əslində hər kəsində demək olar ki, qarşılaşdığı bir peşədən danışacağıq və hər gün demək olar bəlkə də qarşılaşırlar, amma bu sahənin əslində çətin tərəfləri var, əslində maraqlı olan tərəfləri var. Söhbət ofisiantlıqdan gedir, bu sahədən gedir. Bu sahənin bütün o sirlərindən, lazım olan məqamlarından peşəkar rubrikasında bəhs eləmişik. Sabahınız xeyir olsun, əziz izləyicilər. Hazırda biz Turizm və Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzindəyik. Bura gəlməkdən məqsədimiz isə peşəkar ofisiant olmağın sirlərini sizlərlə bölüşməkdir. Ofisiantlıq da daxil olmaqla bir çox sahəni özündə birləşdirən mehmanxana və restoran işinin təşkili turizm sənayesinin aparıcı amili və bazasıdır. Bu sahə üzrə təhsil alan tələbələr restoran haqqında məlumat vermək, inzibati təsərrüfat işlərinin mehmanxana və restoranlarda servis xidmətinin təşkili vərdişlərini öyrənirlər. Mehmanxana və restoran işinin təşkili və idarə edilməsi ixtisası yüksək texniki peşə təhsili hesab olunur. Yüksək ixtisas peşə təhsili, yəni subbakalavr ixtisasıdır. Bu ixtisasın əsas özəlliyi ondan ibarətdir ki, bu ixtisası bitirən tələbələrimiz imtahansız ali təhsilə, müəyyən uyğun ixtisaslara qəbul şansı qazanır. Bu ixtisasda təhsil alan tələbələrimiz əsasən xidmət standartları, masa tərtibatı, mehmanxana işinin təşkili, restoranda müştərilərə xidmət qaydaları, eyni zamanda müştəri məmnunluğu, bütün bu xidmət standartlarının həm nəzəri, eyni zamanda emalatxanalarımızda praktik formada öyrənirlər. Bildiyimiz kimi hazırda turizm sahəsində tələbatın çox olduğu sahələrdən biri də restoran işin təşkildir. Əgər siz də bu sahədə peşəkar olmaq istəyirsinizsə, mütləq peşə məktəblərinə müraciət edin. Çünki burada iş həm praktiki, həm də nəzəri şəkildə öyrədilir. Turizm və restoran işinə həvəsim olduğu üçün bu ixtisası seçmişəm. Burada həm milli, həm dünya mətbəxi, həm Azərbaycan tarixi, həm də dünya dövlətlər tarixi haqqında məlumatlar əldə edirik. Bu ixtisası bitirdikdən sonra restoran sektorunda işləmək istəyirəm. Turizmə böyük marağım var və inşallah gələcəkdə ali təhsil alaraq uğurlu karyeralar qurmaq istəyirəm. Mehmanxana və restoran işinin təşkil ixtisasına qəbul 9-cu və 11-ci sinifdən aparılır. Təhsilini başa vuran tələbələr təcrübə keçmək üçün restoran və mehmanxanalara göndərilir. Burada tələbələr işlə təmin olmaq üçün öz məharətlərini nümayiş etdirirlər. 2022-ci ildə turizm sahəsində yaşı üzrə mütəxəssis ixtisasından məzun olmuşam. Bu ixtisasda marağım işlətmənin çox yüksək səviyyədə olmağıdır və həmişə seçdiyiniz, özünüz istədiyiniz və uğur qazana biləcəyiniz bir ixtisası seçin. Çünki gələcəkdə təbii ki də bu ixtisas sizin həyatınızda böyük rol oynayır. Hansı peşə olur olsun, fərqi yoxdur. Əgər siz də peşəkar kimi yetişmək istəyirsinizsə, ilk növbədə təhsilə üstünlük verin. Bu zaman uğur sizə daha yaxın olacaq. Tərlan Mahmudova, Orxan Ağazadə, Telesəhər. Ümumiyyətlə, müasir dünya reallıqları gələcəkdə yüksək ixtisaslı mütəxəssislərin yetişməsi üçün təhsil qarşısında müvafiq bir belə deyək, vəzifələr qoyur. Və elə biz bir neçə gün öncə hətta dövlət başçısının iştirakı ilə STİM İnnovasiya Mərkəzinin açılışının şahidi olduq ki, elə orada da o müasir belə deyək, innovasiyalı artıq gələcəyə hədəflənmiş gənclər yetişəcək və həmçinin də bilirik ki, Bakıda Uşaq Gənclər İnkişaf Mərkəzi də artıq əsaslı təmirdən sonra
istifadəyə verilib. Və elə hazırda da studiyamızın qonaqları ilə bu mövzu ətrafında həm söhbət olacaq. Studiyamızın qonaqları isə Sim Azərbaycanın layihə rəhbəri İlqar Nəzərov və Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Firuzə Sultanzadə. Hər ikinizi salamlayırıq, sabahınız xeyirli olsun. Və düşünürəm ki, Sim Azərbaycan layihəsindən başlayaq. İstərdim elə sizlə başlayaq, İlqar bəy. Sim Azərbaycan layihəsi, belə deyək, gənclərimizin texnologiyaya olan baxışını dəyişib, onların dünyaya olan açıq, belə deyim, bir dünyaya olan inkişafını, dünyanın olan əlaqəsini sürətləndirir və bundan başqa hansı fəaliyyətləri var ki, gənclərimizə tövbələri var? Çox sağ olun dəvətinizə görə və suala görə. STEAM layihəsi ümumiyyətlə 2019-cu ildən tədrisindən başlayaraq tətbiq olunmağa başlayıb. Zərurət nə idi ümumiyyətlə? Hal-hazırda mən studiyada məndən üzbəyüz baxıram sizin stendinizə. Orada 21-ci əsrdə bizim qarşılaşdığımız və daha çox telefonlarda, əplərdə istifadə etdiyimiz sosial şəbəkələr var, simsiz internet şəbəkəsi var. Bunlar hamısı son 15-20 ilin, belə deyək, inkişafının nəticəsidir və bütün bu texnoloji tərəqqi, 4-cü sənaye inqilabı yeni bir nəslin formalaşmasına, yeni bir bacarıqlı insanlarımızın, şəxslərin yetişdirilməsi üçün çox vacibdir və Cənab Prezidentin də həmişə vurğuladığı kimi biz neft kapitalını insan kapitalına çevirməliyik və 21-ci əsrin adamını, belə deyək, şəxsiyyətini yetişdirməliyik. Bu baxımdan ətrafda baş verən proseslər, ətrafda baş verən dəyişikliklər artıq bəzi ixtisasların sıradan çıxmasına və yeni bir sahələrin yaranmasına gətirib çıxarır və yeni bir mütəxəssislər, yeni bir kadrlar yetişdirməliyik. Bu nöqteyi nəzərdən STEM layihəsi tam bizim bildiyimiz ənənəvi təhsil metodunun saxlanılması ilə yeni biliş və bacarıqların gətirilməsi və yeni tədris metodlarının təhsil sisteminə inteqrasiyasını nəzərdə tutur. Belə modullardan mən sizə deyə bilərəm, 3D dizayn, 3D çap maşınlarında işləmə bacarıqları, robototexnika, bunlar hansı ki, əvvəllər yox idi bizim təhsil sistemində, CNC aparatlarda işləmə qabiliyyətləri, pilotsuz uçan aparatlar biz televizorlardan görürük, bunun tutaq ki, hərbi sənayədə istifadəsi, poçt xidmətində və s. çoxdur bunun tətbiq sahələri və bu isə gələcəyin ixtisaslarıdır və bu istiqamətdə biz yeni bir nəsil yetişdirməliyik ki, atılan addımlar bu istiqamətdədir. Firuzə xanım, bilirik ki, Uşaq Gənclər İnkişaf Mərkəzi ölkəmizdə 5 Uşaq Gənclər İnkişaf Mərkəzi, əgər səhv etmirəm, fəaliyyət göstərir. 8-dir artıq. Nə gözəl. Və bir neçə gün öncə də dövlət başçısı Bakıda yerləşən növbəti Uşaq Gənclər İnkişaf Mərkəzinin açılışında iştirak etdi. Və ümumiyyətlə, baxın, artıq yeniyetmələrimizin inkişafı, onlara texnologiyalara belə deyək, yönəndirilməsi elə uşaqlıq vaxtından başlayır, gənclik vaxtından, məktəb dövründən başlayır. Uşaq Gənclər İnkişaf Mərkəzinin öhdəliyi, vəzifəsi nədən ibarətdir? Uşaq Gənclər İnkişaf Mərkəzləri, yəni asilə vaxtları məktəbdən kənar fəaliyyəti göstərən uşaqlar üçün belə bir mərkəzli bir məkandır, harada uşaqları yaradıcılıq potensialı, texnoloji potensial, elmə yönəmli potensialı birləşdirərək belə bir şans verir ki, onlar öz məktəbdən kənar asudə vaxtları olarkən öz potensialı qabiliyyətini, bilikləri, bacarıqlarını göstərəcəklər. Və seçim uşaqlardan, yəni biz uşaqlardan gözləyirik, yəni onlar gələrkən valideynlərlə bir yerdə onlar özləri seçirlər o yolu, o yönümlü bir istiqaməti harada onlar öz bilikləri və bacarıqlarını göstərəcəklər. Ona görə Uşaq Gənc İnkişaf Mərkəzlərində yəni müasir dövrdə texnologiya üzrə bizim mərkəzdə, mən deyə bilərim, 38 mərkəz birləşdirərək mən ona görə demişdim ki, 3 Respublika üzrə mərkəzidir, 5 şəhər mərkəz. Ekologiya üzrə istiqamətlər, turizm və yarışınaslıq, eyni zamanda yaradıcılıq potensialı, yaradıcılıq istiqamətlər, rəqslər, müsiqi, vokal, televiziya, animasiya, belə
istiqamətlər, dizayn, eyni zamanda bizdə indi kulinariya da var. Yəni ayrı-ayrı bütün sahələr üzrə bəli-bəli hədə edirik və uşaqlar asudə vaxtlarda o gənc vaxtında 6 yaşından başlayarkən hansı yaş dönəmlərindən haqqıdır? 6 yaşından 18 yaşına gəlir məktəbdə. 6 yaşından 18 yaşına gəlir. Yəni burada hətta tamaşaçılara da bildirmək istəyirəm ki, köhnə dövrdə mərkəzi pionerlər var idi ki, pioner evi, o da bəli-bəli biz yeni təmirli binasını köçmüşük. Siz də vurguladınız ki, neçə gün əvvəl biz onu açmışıq, açılışında olmuşdu. Bəli, biz gözləyirdik. Yeni məkan, yeni texnologiya, yeni təmirlərdən sonra çox gözəl bir məkandır. Və orada bütün uşaqlar nə istəyirlər, seçə bilərlər. İlqar bəy, baxın, bizim nəsil lövhədə təbaşirlə yazan bir nəsil olub. Buradan gəlib keçmişik və bugünkü nəsil isə tam başqadır. Onların otaqlarında artıq müasir texnologiyalar var və bu getdikcə inkişaf eləyir və hətta bildiyim qədərilə burada STEM otaqları da bir çox məktəblərdə var. Uşaqlarımızın, şagirdlərimizin texnologiyayla bu qədər iç-içə olmasının nəticələri nə olacaq, nədir və töhfələri nədir? Doğrudan da deyirsiniz, biz təbaşirlə yazırdıq, indi ağıllı lövhələrdə yazır bizim yeni nəsil. Eyni zamanda mən bir daha qayıdıram o fikrimə ki, elmi texnoloji tərəqqi o qədər inkişaf edib ki, uşaqların böyüməsində valideynlər qədər əllərindəki planşetlər və telefonlar da iştirak edir. Onların formalaşmasında və böyüməsində və onların təsiri kifayət qədər ciddi təsiri var. Bu nöqtəyi nəzərdən və hal-hazır ki, nəsil, hansı ki biz görürük, onlar sizin də istinad etdiyiniz bizim kimi artıq hiss etməyə deyil, bilavasitə bilmək istəyirlər. Artıq çünki onlar daima mütəmadi olaraq məlumatları qəbul edirlər və onların beyinləri artıq qərar vermək, kodlaşdırmaq, hamımız bunu etiraf edək ki, deyirik ki, gənclər hər hansı bir texnologiya televizorun idarə etmə funksiyasını daha tez mənimsəyir, nəinki biz. Bunu həmişə deyirik. Düzdürmü? Bütün bunların hamısının bu ətrafda baş verən proseslər və texnoloji inkişaf çox öz rolunu oynayır və digər tərəfdən də bioloji zəka bizim yavaş-yavaş öz yerini süni intellektə verir və süni zəkaya verir və artıq bioloji zəka... Amma yenə də bioloji zəka olmadan o süni zəka da inkişaf edə bilmək. Tamamilə razıyam sizdən, amma bizim bir neçə bundan əvvəllərdə fantastik filmlərdə gördüklərimiz hal-hazırda bizim həyatımızda biz görürük, düzdürmü? Biz inanmazdıq, elə bilirdik, bu fantastikadır. Amma biz onu indiki həyatımızda görürük və bioloji zəkanın inkişafı artıq süni zəkanın bağışlayan inkişafı o həddə çatır ki, bioloji zəka bəzi məsələlərlə vidalaşmağa sadəcə olaraq məcburdur. Bunun biri məsələn yaddaş. Hansı ki, biz hər hansı bir ünvanı yadda saxlamaq üçün artıq bioloji zəkaya ehtiyacımız yoxdur. Öz beynimizi, belə deyək də, gücə saldırıq. Ən azı bizim telefonumuzda bizi həmən ünvana aparan proqramlar var və çox dəqiqliyinə də aparır. Və bütün bunların fonunda yeni bir nəsilin formalaşması və onların düzgün istiqamətdə inkişafı hər hansı bir zərərli informasiyalardan da ayrılaraq daha doğru düzgün istiqamətdə burada etik cəhətlər də nəzərə alınmaqla bütün əllərdə olan planşet və telefonların bizim həyatımızın çünki bir hissəsinə çevrilib artıq, bunu biz etiraf eləməliyik. Nəzərə alaraq... Elədir, onsuz da. Bu reallıqdır. Daha doğru istiqamətdə, daha düzgün istiqamətdə övladlarımızı yönləndirmək və onların düzgün inkişafını tənzimləmək belə deyək yaxşı mənada bizim çiynimizə düşən vəzifələrdən biridir. Təşəkkürlər. Firuzə xanım, 8 dediniz uşaq inkişaf mərkəzi fəaliyyət göstərir və burada bildiyim qədər 44 dərnək var həmin mərkəzlərdə. Bu uşaq inkişaf mərkəzləri 8 filial harada yerləşir? Bölgələrimizi də əhatə edirmi? Yox, mən sizə deyim, bizim mərkəzimiz, uşaq gənclər inkişaf mərkəzi, o 8 mərkəzdən 2016-cı ildə birləşdirərək yaradılıb. Yəni, amma şəhər ətrafında, bizim şəhərdə və regionlarda daha çox, yəni regionlarda 58 dənə Uşaq Gənc İnkişaf Mərkəzi fəaliyyət göstərir, yəni Təhsil Nazirinin nəzdində, eyni zamanda 10 şəhərdə.
Və siz burada dediniz ki, uşaqlar, yəni valideynlər özləri müraciət etməlidir. Bəs maraq necədir? Mənə maraqlıdır ki, bölgələrdə bu belə deyək, dərnəklərə, bu mərkəzlərə maraq necədir? Bəli, yeni binada, yeni verilmiş bizə binada 44 istiqamətləri dərnək olacaq. Yəni dərnəklərin sayı daha çox ola bilər. Yəni məkandan asılıdır və potensialdan və valideynlərin istəkləri. Yəni nə? Yəni yönümlü istiqamətlər çoxdur. Mən də sadaladım sizə. Ona görə yeni dərnəklər də aça bilərik. Əgər yeni dövrdə, yeni o mənim də demişdim, yeni dövrün çağırışları uyğun olaraq, yəni robototexnika, dron və aviamodelçilik, yəni süni intellekt, neyrofiziologiya, biz deyə bilərik, biologiya, biz onu, yəni onu da biz deyə bilərik. Amma köhnə istiqamətlərdə deyə bilərəm, yəni köhnə deyil, amma hər zaman ənənəvi, yəni uşaqlar ən sevilən, yəni gənc nəsildən o rəsim, dizayn, rəqs, vokal, eyni zamanda liderlik bizdə belə bir bəli, gənc sahibkarlıq var da, startapçılar. Yəni liderlik xüsusiyyətləri, bəli, amma belə gənc startapçılar da var, yəni belə də dərnək ola bilər. Eyni zamanda səhbkar məktəbi, yəni bizim uşaqlarımız gəlir, yeni ideyaları bizə göstərirlər belə qısa vaxtlarda bir proqram ərzində. Onlar bunu öyrənirlər və sonra ideyalarla, startaplarla onu göstərirlər. Yəni valideynlər bunu valideynlər gətirir uşaqları, yəni onlarla bir yerdə gəlirlər, amma uşaqlar seçir nə istəyirlər. Valideynlər bəzi deyir ki, biz vokala istəyirik ya, rəqsə istəyirik, yəni seçmə uşaqların. Çünki onlar bir il ərzində bu dərnəkə gəlirlər, sonra dəyişə bilərlər. Ona görə onlar seçirlər. Əgər istəyirlər, 5 ildə var, 6 ildə var gələnlər, yəni dərnəklərə. Bəli. Təşəkkür edirik sizə, minnətdarıq. Qeyd edək ki, studiyamızın qonaqları Sim Azərbaycanın layihə rəhbəri İlqar Nəzərov və Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Firuzə Sultanzadə idi. Hər iki mərkəz yaxın günlərdə dövlət başçısı tərəfindən açılışı olmuşdu əsaslı təmirdən sonra, həm də belə deyək, mərkəzin Sim mərkəzinin açılışı olmuşdu və biz davam edirik. Azərbaycan gənclərini texnologiyadan uzaq olan, inkişafından uzaq düşünmək olmaz. Azərbaycan gəncləri də, şagirdləri də, yeni yetmələri də bununla bağlı daim olaraq çalışır və texnologiyadan geri qalmamağa çalışır. Çünki texnologiya nəbzini biraz itirdin, artıq əməli başlayır. Yəni, belə deyək, zamanın çağırışlarına uyğunlaşırlar. Əsəm aşaqlar, bir qədər öncə biz elə texnologiyalı aləmindən danışdıq, texnoloji yenilikləri çatdırdıq, sizə elə studiyamızın qonaqları da var idi, elə hazırda da studiyamızın qonaqları, bax, o texnoloji yeniliklərin, deyir, ta məkanından, ta mərkəzidirlər, ta içindən gəliblər. Rumıniyanın Buxarest şəhərində keçirilən, deməli, Robo Challenge 2022 yarışmasında Megasumo kateqoriyası üzrə komandalarımız birinci, ikinci və üçüncü yerə layiq görülüblər. Öncəliklə təbrik edirik sizləri, dostlar. Mən onları təqdim etmək istərdim, daha sonra söhbətə başlayaq. Deməli, Azərobot Education Robototexnika Tədris Mərkəzinin robototexnika modulları üzrə mütəxəssisi mentor Murad Quliyev və mühəndislik modulları üzrə mütəxəssis mentor İbrahim İbrahimli. Hər ikinizi salamlayırıq, sabahınız xeyirli olsun və görürük ki, burada çox maraqlı belə yeniliklərlə, alətlərlə gəlmiş. Sən mükafatlarınızı da gətirmişsiniz. Neçin nəfərin arasından qazanmışsınız, Azərbaycanı təkcə siz mi təmsil edirdiniz? Necə oldu bu məsələlər, buyurun. İlk öncə çox sağ ol deyirəm bizi dəvət edirdiniz üçün. Mən adım İbrahim İbrahimli, 3 ilə yaxındır bu işlə məşğulam. Azərobot olaraq biz 2 ilə yaxındır ki, fəaliyyət göstəririk. Əsas ilk öncə Azərobotdan bəhs etmək istəyirəm. Bizim niyyətimiz, məqsədimiz nədir? Azərobot əsasən az yaşları bu istiqamətdə inkişaf etdirmək üçün nəzərdə tutulan kursdur. Ancaq az yaşlıları? Az yaşdan başlayırıq. Niyə az yaşlardan başlayırıq? Çünki gələcək nəsli istəyirik ki, bu istiqamətdə daha profesional bir vəziyyətə gətirək. Az yaşdan şagirdləri... Yəni, az yaşlı deyərkən neçə yaşın? 6 yaşdan. 6 yaşından. Artıq məktəblilər belə deyək.
Bəs onları qəbul edəndə hansısa kriteriyalar varmı? Yəni? Yox, belə kriteriya yoxdur. İstəyənlər gələ bilər, biz öyrəyəcəyik. Siz öyrədəcəksiniz, bu qədər də. Biz də gələ bilərik. Biz də gələ bilərik. Yaşımız azdır ya, 7-dir, 8-dir. Öz də marağımız da var bu sahə. Bizim tək az yaşlar yox, yuxarı yaşlarda tələbələrimiz var. Sadəcə gələcək nəsil üçün nəzərdə tutduğumuzdan indi kiçik yaşdan başlayırıq şagirdləri öyrətməyə. Artıq bizim yaşımıza çatdıqda yəni onları öyrətmək daha rahatdır belə deyək. Bu doğrudur ki, onlar bizə baxanda daha bu texnologiyaya açıqdılar. Yəni bizim öyrətdik. Yəni hal-hazırda baxsaq ki, 3-4 yaş uşaqların əlində telefonla gəzirlər. Hər şey bizdən yaxşı bilirlər. Yaxşı, biz bu mükafatlarımız burada qalsın. Keçək sizin bu ixtiralarınıza, deyərdim. Məncə, mükafatları qırağa qoyaq, bəli. Qoyaq bura, bəli. Siz də ixtiralarınızdan bizə bəhs edin. Onu da ver. Bax, burada müəyyən müxtəlif qurğular var. Bu qurğular nələrdir uşaqlar? Bu qurğular əsasən yarışlarda istifadə etmək üçün nəzərdə tutulub və biz də tədris zamanı bu qurğuların hazırlama qaydalarını şagirdlərə öyrədirik. Təqribi 10-15 ilə yaxındır ki, artıq robotların olimpiadaları keçirilir, yarışlar keçirilir və biz də Azərbaycan olaraq keçən ildən bu yarışlara qoşuluruq. Qurğularımızın əsas bizim qalib olduğumuz kateqoriyadan danışmaq istəyirəm. Mega sumo deyilmişdi. Mega sumolar hal-hazırda biz onu bura gətirə bilmirik, çünki həm ölçüləri böyükdür, həm də təhlükəlidir. Bu mini sumolardır. Bəli, mini sumolardır. Bunların 7 gözü var, əziz tamaşaçılarımız bizə dedilər. Bu gözlərdir. Bunlar gözlərdir, yəni ətrafı görmək üçün siz daha yaxşı danışın. Göz olaraq adlandırırıq, sadəcə bu sensorlardır. Bu sensorların əsas məqsədi rəqibləri görmək və onların hansı istiqamətdə olduğunu bilmək üçündür. Burada iki təkər var həmçinin. Başqa hansı funksiyalarla təchiz olunur? Burada əsas məqsəd, bildiyimiz kimi, rəqibi Dohyo. Bu xəritəni Dohyo adlandırırıq. Bu Dohyo-dan kənara çıxartmalıdır robot. Və vuruşurlar belə desək. Bəli, üzərində 2 ədəd motor var. Bu motor vasitəsilə sürətli şəkildə rəqibin üstünə gedir. Əsas platamız var. Bu hissəyə biz proqram yazırıq. Bunları vuruşdurmamışdan öncə bir sual verim. Niyə bunu ixtira elədiniz? İxtiranın səbəbi, dediyim kimi, artıq neçə ilərdir ki, bunun yarışları keçirir və biz də istəyirdik ki, Azərbaycanı həmən yarışlarda təmsil edək. Bəs tərzi bizi qoydunuz ortaya, belə bir. Əsas məqsəd Azərbaycan bayrağını yüksəklərə qaldırmaq idi. Bir də burada bu digər qurğular da var. Onlar da mı eyni funksiyanı yerinə yetirir, ya necə? İlk versiyadan başlayım. Bu bizim ilk versiyamızdır. Bu oldan da daha profesional robotlarımız hələ ki yox idi. Bunu həm az yaşları öyrətmək üçün istifadə edirik, tədris zamanı. Həm də belə, biraz belə gülməli üzü də var. Həm dediyim kimi, şagirdləri həm həvəsləndirmək üçün, həm də bu istiqamətdə maraqları olsun deyə bu şəkillər seçilir. Növbəti versiyamız, gördüyünüz kimi qarşılarında bıçaqlar da olur. Bu bıçaqların əsas məqsədi nədir? Qarşıdakı rəqibə yaxınlaşanda həmən rəqibin alt hissəsindən rahat şəkildə onu qaldırmaq üçün bıçaqlar qoyuruq. Digər rəqibi qaldırır və onu itəriyir. Dostum, bəs bu nədir? Bu ixtirası barədə bizə danışın. Bu əngəldən qaçan bir robotdur. Əngəldən qaçan bir robotdur. Labirint olur, xəritə olur, oradan çıxmaqla çalışır. Nədənsə mənə bolidləri yada salır o, daha çox. Çünki sürətli olmalıdır, ona görə belə forma yığdırmış. Bunların da mı yarışları var? Bəli, bəli, yarışda olur. Möb yarışına getmişdi doğam ki, orada da iştirak eləmişdik bu kateqoriyada. Yəni ta ki, qarşıda bir əngəl gördü, bu oradan... Bəli, bəli, oradan qaçır. Labirint olaraq, labirint xəritəsi qoyurlar qarşımıza. Orada divarları görərək labirintdən çıxmalıdır. Biz bəlkə bunları bir deyirəm, göstərək, göstərim, görək bu yarışlar necə keçirilir. Deməli, oyun zamanı bir hakim olur, ilk olaraq 1-dən 3-ə qədər sayır, ya da əksinə 3-dən 1-ə qədər və biz taktika seçimi edirik. Taktika seçimi nədir? Xəyali bir xətt var qarşımızda, həmən xəttdən rəqib istiqamətinə keçmədən biz taktikanı seçməliyik ki, robotu hansı mövqədə başladacaq. Bunu da siz seçirsiniz. Bunu biz seçirik, amma eyni vaxtı qoymalıyıq rəqibindən ki, rəqibin taktikasını baxıb dəyişdiyə eləməyək. Onda biz döyüşdürək, hakim olsun Nərmin xanım, saysın 3-dən geriyə. Siz də xəyali xəttimiz buradadır, taktikanızı seçin, əziz dostlar. Hazır onda deyin. Eyni anda qoymalısınız. Bəli, eyni anda qoymalıq ki, rəqibin... Onda getdi uşaqlar. Hazırsınız. 1, 2, 3, başladıq. İndi yenidən... Sayın, 3, 2, 1. Işıqları yandı. Artıq
İbrahim bəy, İbrahim bəy məğlub oldu. Bəli, bəli, mən məğlub oldum. Əsasən burada mən məğlub oldum, elədir, doğrudur. Əslində heç bir problem yoxdur, çünki biz komanda şəklində məşq iştirak edirik. Yəni burada rəqib olaraq gəlməmişik. İştirak eləmirsiniz, aha. Amma bu dəfə sizi rəqib də elədi, gördünüz? Birbirimizi tanıyırıq, ona görə bildik hansı taktik seçmək lazımdır birbirimizə qarşı. Qarşısında bıçaqlar olanda daha professional şəkildə döyüşlər olur. Biz də təhlükəli olmasın deyə bunu. Bəs növbədə baxın bunlar yaxşı, gözəl, maraqlı. Hansı layihələr, hansı robotların ixtirası sizdə düşünülür ki, fikirləşirsiniz ki, bu daha yaxşı olar? Həm ölkə üçün, həm... Yəni, bunu artıq ixtira eləmişsiniz. Bu var, artıq bu yenilik var. Amma irəlləmək, yenilənmək, inkişaf eləmək lazım. Biz sadəcə bu döyüşlərlə məşğul olmuruq. Azərbaycanda həm drone istehsalda olur, həm öz şagirdlərimizə dronun necə istehsal edirlər, dronun hər bir hissəsini ayrı-ayrılıqda şagirdlərə öyrədirik və artıq bizim tədrisimizi bitirəndə şagirdlər dronu özləri rahat şəkildə istehsal edə bilirlər. Siz neçə yaşınızdan məşğulsuz bu işinə? Hardsa 8 ildir məşğul olmundan. 8 ildir, bəli, siz bəli. Daha uzun müddətli məşğul olursunuz. Bəli, prosto başqa robotlar idi, bunlar deyildi. Bunlarla biz hardsa 2 ilə yaxındır iştirak edirik. Yəni bundan öncə başqa robotlarda bəli, da bəli, Lego robotlar var idi, onlarla işləyirdik. İndi biz onu təzim keçirik. Bu deyirlər dünyanı robotlar idarə edəcəkdir söhbətdir. Görək, indi yaşa görək. Robotları isə insanlar idarə edəcək. Bəli, indi görəcəyik onu. Bir misal demək olar ki, məsələn, keçmiş zamanlarda ağır sənayenin maşın qayırma hissəsində insanlar maşınları hazırlayırdılar. Amma artıq indi baxsaq, həmin sənayedə heç bir insan yoxdur, sadəcə robotlar maşınları hazırlayır. Yəni, yavaş-yavaş peşələrdə də robotlar. Fikir versəniz, hər il müxtəlif texnoloji vasitələrlə biz vidalaşırıq. Məsəl üçün, Apple belə qulaqcılar var idi, belə deyim. Naqilli qulaqcılar, artıq naqillər yoxdur. İnternet Explorer ilə uzaqlaşdı, artıq 15 ildən çox idi. Və bax, belə də hər gün müxtəlif yeniliklər baş verir. Dostlar, uğurlar arzulayırıq sizə. Daha yeni, daha gözəl və həmçinin daha müasir inkişaflarınızı, bizi sevindirir ki, bayrağımızı hər zaman ucalarda dalğalandırasınız. Təşəkkür edirik sizə, dostlar, və bizim Teləsəhərin sevilən bir rubrikası. Bəli, bax, biz dedik ki, dünyanı robotlar idarə edəcək. Amma nə qədər də dünyanı robotlar idarə eləsə də, məncə o insanlıq, mərhəmət hissləri heç vaxt, yəni, aktuallığından geri qalmayacaq. Və bizim sosial eksperiment rubrikamızda bu dəfə bir xanımı, bir bəy narahat edir və ona qarşı yerli sakinlər hansı reaksiyanı göstərirlər? Robotlar olsa yəqin ki, o reaksiyanı verməzdi. Məncə də. Bəlkə də. Yəni, yerli sakinlər necə reaksiya verib? Gəlin, bir yerdə izləyək. Xanım, mən bayaqdan arxamca oğlan düşüb, mənə kömək nə eləyə bilərsiniz? Bayaqdan qanlı düşüb, burada duram, budur. Bayaqdan mənə çox pis narahat edir, xaş edirəm, mənə kömək nə eləyəm. Bir dəyə baxaq, mənə səşirəm, narahat edirsiniz. Xanım, deyək ki, mən dalma düşüb, narahat edirsiniz. Yox, yox, siz tanışsınız? Hə, tanışımdır. Tanışınızdır? Xanım. Eğer işim var idi, ona göre yaxınlaşmışım. İşim var idi, bu boyda burada oğlanlar vardı, görürsünüz. Onlar, yani, evet. İşi var, oğlan. Zəhmət olmasa gedin kişiye, xanımı narahat edelim. Yo, güzdür, danışmak istedim de kızla. Ha? Yok, olmazdı, tanışırız, olmaz. Ha? Olmaz, bizim tanışımız. Sizin özü tanışımızdır, bayaqdan da mən görürüm, bir təvqovda tək var. Bizlə görüşməyə gəldi də bura. Ha? Bizlə görüşməyə gəldi. Sizlə görüşməyə gəlib? Allah, əmim qızıdır. Bildim, yəni xoşum gəlib. Olmazdı da mənim dostum. Bildim, xoşuma gəlib, danışmaq istəyirəm də. Xoşuma gəlib, bu insan səndə xoş gəlir. Olacaq da. Xoşu gəlirsən. Xeyr. Soda. Bildim, yəni mən danışmaq istəyirəm, iki kəlmə işim var buna. İki kəlmə işim olmasın. Bir dənə icazə verir, dayıcan. Bir iki kəlmə söz danışım, geyirəm də, dayı da. Bildim, yəni dayı, bir dənə qulaq as mənə. Bildim, dayı da. Nə lazım idi? Yox, baxdım, ona görə demək. Yox, nələ lazım? Onun üçün də burad tanışsınız. Bəli, tanışam. Sən tanışam. Bir də bir də, bir də, bir də, bir də, yaxşı sos. Gəl burad, ay. Hamısı tanışınızdır. Olar mən iki dəqiqə xanımınlar. Bəli? Polisə nəyəcən gəlirsiniz ki? Yəni, polisə nəyə gəlirsiniz ki, xanım? Narahat edirsiniz, xanım. Bildim, ya, amma ki, danışmaq istəyirəm, baxın. Səbəb? İstəmir də, xanım. Bildim, ya,
istəmirəm ki, mən danışmaq istəyirəm axı insanla. Mən istəmirəm. Yox, rahat eləməsin. Ehtiyac yoxdur, xanım. Narahatlıq olmasın. Salam qızım. Xanım deyir ki, istəmirəm. Gülə başa düşdüm, mən qızı istəməmişəm. Bildimi deyir, istəmirəm, mən yaxınlaşmasın. Nasıl olur da yani? Bilirsiniz, tanışırsınız xanım. Yox, tanışı deyiləm, xanım kömək istəyir da, yani mən bir oğlanım için... Başa düşdüm de mən sizi, mən də danışıb, ünsiyyət qurub danışmaq istəyirəm də, iki kəlməli sözüm var. Deyil, istəmirəm də, burada nə var ki? Bir var, nazir edəm, xanım ağlayır. Xanım qayıdıb deyir ki, istəmirəm də, bu faktum da ağlayır, əsr burada. Siz mənə icazə verin, uşaqlar, mən iki kəlmə çəkim qırağda danışım da qızla. Deyil, istəmirəm də. Polisi çağırır, gəlməyəm yanında deyil. Bəli. Yalvarır da mən... Polisi niyə çağırırsan ki, qardaş? Bu görsən məni tutub burada deyir. Bildim, mən də sənə deyirəm ki, Allah məndə istəyəm, mənim heç içmə, mənim heç içmə. Bildim, yaxşı, gözlə qardaşım, gözlə. Rüçnür, danışmaq istəyir. Qızdan nə istəyirsən? Heç şimdi görmüşüm, xoşuma gəlib, danışmaq istəyir. Adam istəmir, səndən uzaq durma. Bildim, mən... Ağlayır. Yox, heç neyləmişəm ki, mən onu. Xüsusun danışmaq istəyir, ünsiyyət qurmaq istəyir. Adam istəmir də səndən, ünsiyyət qurmaq istəmir. Məcburdur. Mən xoşuma gəl, bax. Məcburdur. Xoşuma gəl, bax. Sən xoşuna, o xoşuna gəlmir. Bəli. O xoşuna gəlmir. Bildim, mən də ünsiyyət qurmaq istəyirəm axı. Mən də deyirəm sən ki, xoşuna gəlmir. Ben birinci ilk öncədən yox deyəndə qız aydın məsələdir. İkincidən, üç dəfədən. Çağırın polisi. Polisi niyə çağırırsınız ki, normal insan kimi yaxınlaşıb ünsiyyət qurur. Deyin, narahat edir axı. Ha, xoş, yox, yox, narahat eləməmişəm. Yəni, yaxınlaşıb danışmaq istəmişəm. Bu burada deyir, sən istəmirsə niyə narahat edirsən? Narahat eləməmişəm ki. O deyir, tutub qolumdan neyir aparır? Yox, yaxınlaşmışam, qolunu tutmamışam, yaxınlaşmışam. Ünsiyyət qurmaq istəmişəm. Yox, istəmirsə sənə məcburdur. Danışmaq istəyirəm də. Danışmırsan. Sən danışmaq istəyirsən, ha? Yox. İstəmirsən. Çünki çıxınla məşğul oldu. Çox sağ ol. Bu bizim Azərbaycan televiziyasının sosial eksperiment idi. Ha, kanalımızın biri oldu, fəkir. Aynen. Bir bax orada, əlini. Bir bax orada, əlini.